Hər vaxtınız xeyir olsun, Mahmud müəllim. Ümid edirik, çox vaxtınızı almarıq və təbii ki, ilk növbədə sizi tanımaq istəyirik. Buyurun. Mən Mahmud Əcəliyev Elxanoğlu, 1993-cü ildə Bakı şəhəri Nəsimi rayonunda anadan olmuşam. 1998-ci ildə Nəsimi rayonunda yerləşən 164 saylı orta məktəbə daxil olmuşam. 2010-cu ildə Nəsimi rayonunda yerləşən Xarici Dillər Universitetinin Beynəlxalq Münasibətlər Fakültəsinə daxil olmuşam. Oranı bitirəndən sonra Nəsimi rayonu hərbi komissarlığı tərəfindən müddəti həqiqi hərbi xidmətə çağırılmışam. Hərbi xidməti bitirəndən sonra ali təhsilimi davam etdirmək üçün Avropanın Belçikanın Antwerp şəhərinə yollanmışam. Orada təhsilimi bitirəndən sonra növbəti hədəf kimi Amerika Birləşmiş Ştatlarını seçmişəm. ABŞ-ın New York şəhərində növbəti ali təhsilimi alandan sonra geri Azərbaycanımıza dönmüşəm. Etiraf edim ki, geri vətənə qayıtmaq üçün səbirsizliklə gözləyirdim. Torpaq çəkirdi. Bəli. Vətənə dönəndən sonra öz məqsədlərimə uyğun olaraq Hajmu Group of Companies şirkətini təsis etmişəm. Hal-hazırda da o şirkətin rəhbəriyəm, həm qurucusu, həm rəhbəriyəm. Şirkətimiz müxtəlif istiqamətlərdə fəaliyyət göstərir. Şirkətimizin özü də elə Nəsimi rayonunun özündə də yerləşir. Aydındır. Belə başa düşdüm, 3 ali təhsil almışsınız, səhv etmirəmsə. İlk sualımı ünvanlamaq istəyərdim sizə. Bax, bələdiyyə seçkilərində iştirakımızın əsas məqsədi nədir? Seçkilərdə əsas məqsəd elə iştirakımızdır. Gənclərimiz bütün sahələrdə, həm siyasi arenada, həm idman sahəsində, sosial, təhsil və digər sahələrdə fəal iştirak etməlidirlər. Heç kim, məncə, ruhdan düşməməlidir. Düşünürəm ki, əyanı nəyəsə öyrənmək kifayət etmir. Əsas praktikadır. Mən bir çox dünya ölkələrində olmuşam və orada təhsil almışam. Orada gənclər demək olar ki, hər bir sahədə böyük bir vahid təşkil edir. Öz biznesini quranlar da və ya nəzəriyyəsini irəli sürənlər və s. Mən və komandam da bu istiqamətdə yol tutmuşuq və sona qədər öz mübarizəmizi aparacaq. Prezidentimizin bildirdiyi kimi artıq gənclərə yol verilməlidir və onlara şans tanınmalıdır. Biz bu fikirlə tamamilə razıyıq. Bilirsiniz, insan vaxt keçdikcə yaşlanır. 70-80 yaşında bir şəxsin idarəçilik sistemində aktiv iştirak etməsi nə səhhətinə görə mümkündür, nə də fiziki qabiliyyətinə görə. Yəni, siz ümumi liderimiz Heydər Əliyevin dəs həddinə fikir versəniz, görərsiniz ki, o hakimiyyətin son illərində yəni bütün strukturlara gənc kadrların hazırlanması barədə yəni öz tapşırığım verirdi. Elə Sovet dövrünü yada salsaq ki, 1971-ci ildə Azərbaycan SSR-in quruluşunda yəni, Naxçıvanski adına hərbi liseyi yaratmaqla bir uzaq görənliyi idi ki, yəni bugün ordumuzun zabit kadrların 60-70% yəni həmin liseyin məzunlarıdır. Yəni odur ki, mən də bir gənc olaraq ölkəmizin, yəni və cəmiyyətimizin rifahı naminə bu hazırki bələdiyyə seçkilərinə namizədliyimi irəli sürmüşəm. Bu qədər. Növbəti sualımı ünvanlamaq istəyirəm sizə və tutaq ki, bax seçkilər bitir və siz artıq qalibsiz. İnşallah. Sədr olaraq görəcəyiniz ilk iş nə olacaq? Sədr olsam, görəcəyim ilk iş təbii ki, vətəndaşlarla görüş keçirəcəm. Düşünürəm ki, hər bir vəzifəli və səlahiyyətli şəxs öz məsuliyyətini dərk etməlidir və vətəndaşların qayğısına qalmalıdır. Çox təəssüf ki, reallıqda bu belə deyil. Elə götürək Nəsimi rayonumuzu. Bu rayonu üzrə heç kim öz bələdiyyə sədrinin üzvünü və ya digər məsul şəxsini nə üzvünü tanımır, nə də adını bilmir. Yəni, inanmırsınızsa, gəlin gedə bir-bir qapı-qapı yəni, soruşaq. Ona görə də görəcəyim ilk iş vətəndaşlarla görüş, onların problemini dinləmək və yerindəcə həll etməkdən ibarət olacaq. Hansı məsələ ki, vaxt tələb edəcək, həmin vətəndaşa şəxsən mənim əlaqə nömrəm veriləcək və həmin vətəndaş şəxsən mənim özümlə əlaqə saxlaya biləcək. Yəni, prezidentimiz də dəfələrlə bunu vurgulayıb. Hər bir dövlət qulluqçusu xalqın xidmətçisidir. Məncə, bu sözlər hər bir vəzifəli şəxsin qulağında bir sırğa olmalıdır.
Və növbəti sonuncu sualımı vermək istəyirəm. Sizin vaxtınızı çox almaq istəmirik. Yox, buyurun. Sizin fikrinizcə Nəsimi bələdiyyəsi bu günə qədər vətəndaşlarla maraqlanıb ümumiyyətlə görüşübmü belə deyək? Bilirsiniz, bu sual mənə yox, vətəndaşlara vermək lazımdır. Biz Nəsimi rayonu üzrə əksər vətəndaşlarla görüşmüşük. Mən bu barədə çox şey danışa bilərəm. Sadəcə qara PR kampaniyası aparmaq istəmirəm. Mən özüm Nəsimi rayonunda anadan olmuşam, burada oxumuşam, böyümüşəm, universitet bitirmişəm. Hal-hazırda da burada yaşayıram və işləyirəm. Hələ bir dəfə də olsun Nəsimin bələdiyyəsi nə üzvünü, nə də bir əməlini görməmişəm ki, nəsə onlar haqqında danışım. Məncə bu elə sizin suallarınızın ən gözəl cavabıdır. Təşəkkür edirəm sizə, minnətdaram. Buyurun. Vaxtardığınız üçün. Ümid edirik inşallah Xoşdur. Bu qazanarsınız və qalib gələrsiniz. Çox sağ olun. Təşəkkür edirəm.